Bakı vaxtı ilə saat 10:00-dan etibarən Rusiya tərəfinin təşəbbüsü ilə atəşkəs elan olunması haqqında Azərbaycan Müdafiə Nazirliyi məlumat yayıb. Məlumatda o da bildirilir ki, müvəqqəti atəşkəs razılığının olmasına baxmayaraq, Ermənistan tərəfi əlavə olaraq tank və 120 mm-lik minatanlardan istifadə etməklə, vəziyyəti gərginləşdirməkdə və mövqelərimizi atəşə tutmaqda davam edir. Qarşı tərəfdən erməni müxalif aktivist Mika Bədəliyan yazıb ki, ölən erməni hərbiçilərinin sayı 5-ə yüksəlib. Rəsmi məlumatda isə atışma zamanı 3 erməni əskərinin öldüyünü, ikisinin yaralandığını, 2 əskərin taleyinin bəlli olmadığı bildirilib.